Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselam ala seyyidil enbiya'i vel murselin ve seyyidina Ebu'l Qasim Muhammed. وآله الطيبين الطاهرين الذين أذهب الله عنهم الرجس وطهرهم تطهيرا بهم نتولى ومن أعدائهم نتبرأ إلى الله تعالى السلام عليكم ورحمة الله وبركاته. Hazreti Fatıma-tüz-Zəhra salamullahi aleyhanın şəhadəti münasibəti ilə İmam-ı Zaman ağanın huzuruna təsliyyət olaraq bir salavat zikr edək. Allahümmə salli ala Muhammed və ali Muhammed. Bugün bir rəvayətə əsasən Xanım Zəhra salamullahi aleyhanın şəhadət günüdür. Digər bir rəvayətə əsasən isə aprel ayının 3-dədir xanımın şəhadəti. Ona görə alimlərimiz bu aradakı 15-20 günü Əyyam-ı Fatimiyyə, yəni Həzrət Fatimə salamullahi aleyhaya mənsub günlər kimi bizim üçün təyin ediblər ki, bu günləri matəm saxlamaq yerinə düşər. Əlbəttə, Mühərrəmlik ayı kimi şiddətli qəbul olunmur bu günlər. Gerçi bəzi alimlər deyirlər elə Məhərrəmlik kimi keçirmək lazımdır. Amma Ayətullah Lüzmə Məkarim Şirazi tövsiyə xarakterli bir fətva verdi ki, Novruz bayramını əvvəlki şad əhval-ruhiyyə ilə yox, nisbi olaraq keçirə bilərsiniz. Amma 3 gün bu tərəfdən, 3 gün də o tərəfdən matəm saxlayın. Bugün, sabah birisi gün, bir də aprelin 1-i, 2-si, 3-ü məsləhətdir ki, matəm olsun. Çünki Həzrəti Zəhra salamullahi aleyha ağla sığmaz dərəcədə əhəmiyyətli şəxsiyyətdir. Bilirsiniz, Qur'an bu kainatda misli bərabəri olmayan bir kitabdır. Ən əhəmiyyətli kitabdır. Ən vacib kitabdır. Biz insanlara ən çox lazım olan kitabdır. Və bu kitabı kainatın bir nömrəli varlığı, yəni Allah Cəllə Cəlaluh yazıb. Bəndələrin birinci dərəcəli şəxsiyyətinə Peyğəmbər Salavatullaha nazil edib. Bu deməkdir ki, bu kitabdakı sözlərin xüsusi əhəmiyyəti var. Bu söz kifayət eləmədi. Bu kitabdakı sözlərin xüsusi əhəmiyyəti yoxdur. Ən əhəmiyyətli sözlər oradadır. Məxluqatın içində bir məxluq, yəni yaranmışların içində bir yaranmış, bir ədəd kimi demirəm, bir növ yaranmış, hamısından üstündə o da insandır. O kitab insanın taleyini həll eləyir. Özü də o kitab insanın təkcə
təkcə cismani taleyini yox, adətən gözdən, könüldən, elmdən, düşüncədən qıraqda qalan taleyini, əbədi taleyini həll eləyir. Bilirsiniz bunları niyə deyirəm? Qur'an-ı Kərimin nəinki hər bir surəsi, nəinki hər bir ayəsi, nəinki hər bir cümləsi, nəinki hər bir sözü, nəinki hər bir hərfi, hətta bir nöqtəsi də, işarəsi də kainatın hamısından əhəmiyyətlidir. Əgər Zəhra salamullah əleyha haqqında Qur'an-ı Kərimdə təthir ayəsi gəlibsə, mübahilə ayəsi gəlibsə, Kəvsər surəsi gəlibsə, salamun aleyküm, məvəddət ayəsi gəlibsə və sair və ilaxır və bu xanım o ayələrin hökmünə şamil olan şəxslərin arasına daxildirsə, gör bu xanım kimdir? Gör bu xanım kimdir? Bizdən soruşa bilərlər. Həzrət Fatimə salamullah əleyha Peyğəmbər salavatullahın qızı olub, razıyıq. Əli əleyhissalamın xanımı olub, razıyıq. Və bəs, başqa nə var ki, bu xanımı belə dırnaq arası onların ifadəsini desək şişirdirsiniz? Deyirik ki, əvvəla, kainatın ən əhəmiyyətli kitabında bu xanıma əhəmiyyət verilib. Özdə bu xanım haqqında gələn ayələr, Peyğəmbər salavatullahın xanımları, həyat yoldaşları və möminlərin anaları barəsində gələn tənqid ayələri deyil, təthir ayələridir. Allah Cəllə Cəlaluhu bekar qalmayıb desin ki, bu xanım pakdır. Bekar qalmayıb desin ki, Peyğəmbər, salamullah aleyh, Nəcran xristiyanları ilə gedirsən qarğış eləməyə. Bu qarğışla Allah maraqlanır, ha. Bu, analarımızın, atalarımızın, mənim, sənin bir-birimizə etdiyimiz qarğışlardan deyil, Allah maraqlanır bu söhbətlə. Zaman-zaman bu ayələrin təfsiri deyilir, biz bunlara göz yumuruq, ha. Elə bilirik ki, bunlar elə belə ayət də dedi. Bu qarğışla Allah birbaşa maraqlanır. Necə ki, gedirsən bir iş üçün şikayət edirsən, ən böyük vəzifədə olan deyir ki, mən özüm şəxsən maraqlanacağım. Allah Teala şəxsən maraqlanır bu əhvalatla. Peyğəmbərinə buyurur, Fatiməni apar ora. Çünki Fatimə ilə mənim göndərdiyim bu İslam dini eyni bulaqdandır. Başqasına aparma, yamaq olar. Buna görə əhəmiyyət veririk Fatimə adına, Fatimə yadına. Mən özümdə o cəsarəti, o elmi, o düşüncəni, mərifəti və o ləyaqəti görmürəm ki, xanım haqqında danışam. Ona görə də seçirdim ki, nə danışım burada. Müasir Şiə aləminin və tam arxayınçılıqla demək olar ki, İslam aləminin ən nəhəng təfsir alimi olan Ayətullah Lüzmə Cavadi Amilinin xanım haqqında bir bəhsi var. Buyurur, Həzrət Fatimə salamullah əleyhanın Qur'an-ı Kərimə çox oxşarlığı var. Maraqlıdır. Bir insan bir kitaba bənziyir. O adamların nəzərindədir ki, Qur'anı sadə bir kitab kimi götürürlər. Hələ belə götürək. Bir insan bir kitaba bənziyir. Neçə cəhətdən? Buyurur, 3 cəhətdən xanım Qur'an-ı Kərimə oxşuyur. Birincisi, Qur'an-ı Kərim yerdən qaynaqlanmayıb,
göydən gəlib. İndi o göy nə göydü, ondan işimiz yoxdur. O səma nə səmada, ondan işimiz yoxdur. Göydən gəlib. Həzrəti Zəhra salamullahi əleyha da göydən gəlib. Hədis nə qədər istəyirsən? Buyururlar. Peyğəmbər sallallahu aleyhi və səlləm getdi Meyraca. Meyrac yəni mənəvi göylərə seyrə çıxdı. İndi mən göy deyəndə siz də diqqətiniz məlumdur ki, hara yönəlir. Çünki bu göy fiziki olaraq göy məfhumu yoxdur. Atmosfer qatı var və salam da o qatlar. İndi mənə başımı qaldırıram, deyirəm göyə qaldırmışam başımı. Əgər yer kürəsi fırlanırsa bəlkə üz aşağı dayanmışam. Göy məfhumu bizim üçün yoxdur. Göy deyəndə mənəvi səma nəzərdə tutulur. Peyğəmbər salavatullah getdi mənəvi səmaları seyr eləməyə. Allah apardı. Ona, o həzrətə salamullahi aleyh bir yemək verdilər. Cənnət qidası verdilər o həzrətə. Və Allah Teala Cəllə Cəlaluhu ona tapşırdı ki, get yerə, amma 40 gün müddətində oruz tut. Sən də xanımında. Həzrəti Zəhra salamullahi aleyhanın nütfəsi o yeməkdən bağlandı. Bizim kimi buğdadan filandan yox. Bulağın gözü oradan gəldi. Necə ki, Qur'an-ı Kərim oradan gəlib. O mənəviyyat aləmindən ki, Qur'an-ı Kərim göndərilib, Qur'an yerdən çıxmayıb ki, Zəhra salamullahi əleyha da oradan gəlib. Nütfəsi o vitaminlərləndir, bizim vitaminlərlə deyil. Bu nə deməkdir? Bu o deməkdir ki, Həzrəti Xədicə salamullahi əleyha da bizim başa düşdüyümüz xanımlardan deyil. Zəhranı salamullahi əleyha 9 ay qarnında gəzdirəcək xanımın gərək elə qabiliyyəti olsun ki, səma qidasından yaranmış bir hurini öz bətnində gəzdirə bilsin. Salavat-ı Muhammed alim. Gərək o xanımda bu ləyaqət olsun ki, Fatiməni salamullahi aleyha, yəni səma qidalarından yaranmış bir məxluqu öz bətnində gəzdirə bilsin. Xanımın adını çəkəndə bunu nəzərinizə gətirin. Xanımla danışanda, oxuyanda bunu yadınıza salın. Belə bir əhəmiyyətli insandır. O da göydən gəlib, bu da göydən gəlib. Qur'anı oxşuyur. 2. Qur'an-ı Kərim 23 il müddətinə yer üzündə təkmilləşib. Zəhra salamullahi aleyha nütfəsindən başlayaraq, Meyrazdan başlayaraq ta 23 il müddətinə qədər Qur'anla böyüyüb. Peyğəmbər salavatullah Zəhranın nütfəsi Peyğəmbərin sülbündə formalaşanda Peyğəmbər ayələrlə əlləşirdi, meyraclarla əlləşirdi. Yəni nütfə ata belində cihad görür, Allah görür, ayə görür, Cəbrail görür. O Peyğəmbər sallallahu aleyhi və səlləm ki buyurur, ya Əli əleyhissalam, İman mənim və sənin, biz ikimizin ətinə, qanına hopub, zəhri o ətdən, qandan əmələ gəlib. İmandan əmələ gəlib Zəhra salamullahi aleyha. Təxminən 2 yaşı var idi Peyğəmbəri də salamullahi aleyha.
Səhabələri də, qohum-əqrəbanı da Əbu Talib dərəsində mühasirədə saxladılar 3 il. Zəhra salamullah əleyha uşaqlıqdan Əli-Əsğər əleyhissalam kimi, Rüqəyyə salamullah əleyha kimi mübarizənin içindədir və olar onun kimi. Məkkədə mübarizə dövründə, Mədinədə mübarizə dövründə, din dövründə, ayə dövründə, hədis dövründə, maarif dövründə Quranla paralel inkişaf eləyir. Ya Allah, buyurun. Salavat Muhammed almış. Allahümme salli ala Muhammed Ali Muhammed. Hədislər oxuyuruq. İmam Həsən və İmam Hüseyn əleyhissalamı göndərir babası Peyğəmbər salavatullahın yanına. Gedin görün hansı ayə gəlib. Peyğəmbər babamız nə dedi bu ayə haqqında? Gəlin mənə xəbər verin. Xanım da axı özü çox məsələ gedə bilmir. Gəlin mənə xəbər verin. Gəlib danışırlar. Onlar da uşaq deyirlər. Uşaq vaxtındakı istedaddılar. Uşaq formasında imamdılar. Həm oradan öyrənir, həm babası Peyğəmbərdən öyrənir, həm həyat yoldaşı Əli əleyhissalamdan öyrənir, həm də bir ayə var Quranda. İttəqullah və yuallimukumullah. Təqvalı olun, Allah sizə öyrətsin. Allah da öyrədir. Təqvalını Allah öyrədər ya yox? Öyrədər. Ayə var. Zəhra təqvalı idi, təqvasız idi əliyazı billah. Təqvalı idi. Allah Zəhranı öyrətmirdi. Bir gecə namazı qılan övliyanı öyrədən Allah Zəhranı öyrətməz. Salamullah aleyha. Hər tərəfdən maarif gəlir, Quran gəlir. 23 il Quranla paralel gedir. Nütfədən ta Peyğəmbər sallallahu aleyhi və səlləm dünyadan köçənə qədər. Oxumusunuz, eşitmişsiniz, oxumuşuq. Ki Peyğəmbər sallallahu aleyhi və səlləm dünyadan köçəndən etibarən Zəhranın taqəti qalmadı. Gecə gündüz ağladı. 75 gün ya 95 gün. Salamullah aleyhi. Nə olub? Bir parçası gedib. Vəhi kəsilib. Bu qala bilməz. Vəhi kəsildi, Zəhranın nəfəs kəsildi. Salamullah aleyha. Qalmadı. Peyğəmbər salavatullah vəfat eləyəndə xanım Zəhra salamullah çox narahat idi. Çağırdı yanına qızını. Deyirlər bir söz dedi xanım. Ağladı, bir söz dedi xanım güldü. Ayşə xanımla rəvayət edirlər. Soruşdum ki, ya Fatimə, atan nə dedi ağladım və nə dedi güldün? Dedi, atam dedi ki, mən gedirəm. Mən bu gün sabahlığam. Mən ağladım. Dedi, qızım ağlama, mənə ilk qovuşan əhl-i beytimin nümayəndəsi sənsən. Mən güldüm. Vəhiy kəsildi, Zəhra yaşaya bilmədi bu dünyada. Onsuz da yaşamasını istəmirdilər də. Qurana bənziyir. Quran göydən gəldi, bu da göydən gəldi. Cənnət meyvəsindən nütfəsi bağlanıb. Quran formalaşdı, bu da formalaşdı. Quran getdi, bu da getdi. Quran əbədi möcüzədir. Üçüncü oxşarlıq budur. Zəhra da əbədi qalır. Deyərsən ki, axı xanımın cəsədi, mübarək cənazəsi torpaq altındadır. Amma Quran-ı Kərim aramızdadır. Düzdür. İnsanlığın öz xasiyyətləri var. Amma xanım öz cəsədini, mübarək bədənini torpaq altında elə gizlədib, qiyamətə qədər əbədi bir dəlildir. Yoxdur xanımın qəbri.
Xanım əlamətsizliklə bir əlamət qoyub yer üzündə. Qiyamətə qədər, ağa gələnə qədər xanımın haqqını tapdayanlar başalovlu gəzirlər ki, nə cavab verək bu suala? Xanımın qəbri yoxdur. Tapa bilmirlər. Yoxdur ortalıqda. Niyə? Nə baş verib orada? Bir sual işarəsidir xanımın qəbri. Mənəvi baxımdan xanım necə Qurana bənzəyir əbədi qalmaqda? Quran nə buyurur? İnna a'taynakal kavsər. Sənə Kövsər əta etmişik. Kövsər yəni bitib tükənməyən bərəkət. Fəsallil Rabbikə və nəhər. Rəbbinə namaz qıl, ibadət elə, qurban kəs. İnnə şaniyəkə huvəl əbtər. O ki, Peyğəmbər sənə dedi, sənin davamın olmayacaq, oğlun yoxdur ona görə, onun davamı olmayacaq. Yəni, sənin davamın olacaq. Kimdir Peyğəmbərin davamı? Zəhra salamullah aleyha. Deyərsiniz ki, bir kişidir, indi bunun balası qalıb, nəsli davam eləyəcək, seyyidlər davam eləyəcək, bunun dinə nə dəxli var? Sizcə Allah Teala Qur'an-ı Kərim kimi mötəbər bir kitabda, etibarlı, əhəmiyyətli bir kitabda hansısa Peyğəmbərin nəslinin davam eləməsinə aid surə göndərər? O qədər adamın nəsli var ki, elə davam eləyir. Bu nə şərəfdir ki, buna görə surə göndərəsən? Peyğəmbərin bir şəxsiyyəti var idi, salamullah aleyh. Və o din idi. Peyğəmbərə düşmən olanların Peyğəmbərin bir işinə düşmənçiliyi var idi, o da din idi. Onlar ki, deyirdilər, sən əbtərsən, davamın olmayacaq, söhbət Peyğəmbərin nəslindən getmirdi. Onların məqsədi buydu, sənin oğul övladın yoxdur, əqidəvi davam elətdirsin. Yoxsa Peyğəmbərlə nə işləri var idi? O Peyğəmbərin əqidəsi ilə düşmən idilər də. Sevinirdilər ki, Peyğəmbərin oğul övladı yoxdur. Ərəblərində atalar sözü var idi ki, bizim oğlumuzun uşaqları bizim uşaqlarımızdır. Qızımızın uşaqları ərinin atasının uşaqlarıdır. Bu şuar idi ərəblər arasında, cahiliyyətdə. Bu şuara əsasən deyirdilər ki, bunun oğul övladı yoxdur ki, bunun dinini davam elətdirsin. Onların Peyğəmbərin dinindən başqa nə ilə düşmənçiliyi var idi? Allah da o sözlərinə cavab verir. İnnə şaniəkə huvəl əbtər. O ki, sənə deyir, sənin davamın yoxdur, onun davamı yoxdur. Yəni nə? Yəni, sənin davamın var. Hanı? İnnə a'taynakal kavsər, biz sənə bitib tükənməyən bərəkət vermişik. O Zəhradır. Salamullah aleyha. Ondan 11 övlad dünyaya gətirəcəm. O adamlar ki, deyirdilər, yaxşı da Peyğəmbərlə bacarmadıq, ölər, qamarlayarıq dini. Onları məyus eləyəcək 11 övlad. Zahirən xilafəti ələ keçirdilər. Allah qəni-qəni rəhmət eləsin Sədrül Mütəəllihin, böyük filosof Molla Sədra. İmam Hüseyin Aleyhisselam haqqında bir təhlilində deyir ki, Hüseyin Səqifə günü itilənmiş qılıncdan öldürüldü. Hüseynin qətlinin kökü Səqifədə hazırlandı. Bu Həzrət Zeynəb salamullah aleyhadan onun xütbəsindən götürür Molla Sədra. Niyə? Bunlar hamısı bir-birinə bağlı şeylər idi. Kim idi Qədirxumda ki, Peyğəmbər ondan qorxurdu, Allah buyurur, Vəllahu yəsimuka minən-nas, qorxma de, mən səni qoruyacam. Kimlər idi onlar, gəldilər, kağız qələm qoymadılar, gəlsin. Necə olur ki, Peyğəmbər salavatıllahın cənazəsi ortalıqda dəfn olunmayıb, Əleyhisselam qüsul kəfənlə məşğul gedib, xəlifə seçirlər, bu hadisələr necə cərayənlədi, kimlər idi burada? Ki, Cənab-ı Əbu Bəkrin ölüm ayağında bir ağlaya-ağlaya dediyi söz var. Sözü buydu ki, ey kaş Fatimənin evinin qapısını açmayaydım, hətta o qapı
müharibə üçün belə üzümə bağlanmış olsaydı. İstəyənlərə mənbəsini verə bilərəm. Qərəz, Zəhra salamüleyhə Kəvsərdir. Əksər müfəssirlər, şiə sünni deyir ki, bu surə o zaman nazil oldu ki, Peyğəmbəri məsxəriyə qoyurdular ki, sənin oğul övladın yoxdur. Cavadi Amilava qəşəng izah eləyir. Deyir, burada Allah Teala ki, cavab verir, sənə Kövsər vermişəm, söhbət oğul qızdan da getmir, ha? Söhbət oğul qızdan getmir. Bilirsiniz niyə? Nuh əleyhissalamın oğlu deyildi Kənan. Nə oldu? Kafir oldu. Söhbət o adamdan, o şəxsiyyətdən gedir ki, İslamı saxlayacaq. Zəhra salamullah aleyha nə bir kişi kimi, nə bir qadın kimi baxmaq lazım deyil. Zəhra salamullah aleyha İslamın icrasının təminatçısının anasıdır. Özü də, yoldaşı da, uşaqları da. Xanım Zəhra salamullah aleyhanı incitmək olar ya yox. Qur'anın tayı bərabər olan bir xanımı. Tövbə surəsində 61-ci ayə var. Vəllezine yu'zuna Rasulallah lahum azabun alim. Allah Rəsulunu incidənlər üçün ağrıdıcı əzab hazırlanıb. Ayə. Allah Rəsulunu incidənlərə Allah deyir ki, mən ağrıdıcı əzab verəcəm, sındıracam onları. Ağrıdacam. Bu nəyi sübut eləyir? Fatimətu bəz'atun minni. Fatimə mənim bir parçamdır. Mən azaha fəqəd azani. Fatiməni incidən məni incidib. Ayə deyir, vəllezine yuzuna Rasulallah lahum azabun alim. Peyğəmbəri incidənlərə əzab var. Peyğəmbər deyir, Fatimə mənim bir parçamdır. Onu incidən məni incidib. Ayə deyir, Peyğəmbəri incidən əzab var. Peyğəmbər deyir, Fatiməni incidən məni incidib. Bu Fatimənin məqamıdır. Fatimə salamüleyhanın qapısını yandırmaq olar ya yox. O da qapı yandırırlar dünyadakı. Nur surəsinin 36-cı ayəsi var. Ayənin bir hissəsi belədir. Fi buyutin əzinəllah ən turfəə və yudkərə ismuh. Allah Teala bəzi evlərdən öz zikrinin, adının ucalmasına icazə verib. Allah hər evdə öz adının ucalmasına icazə verib. Amma bu nə icazədirsə, nə ad ucaldmaqdırsa xüsusi əhəmiyyət daşıyır ki, Allah ayə qeyd eləyir. Bəzi evlərə mən icazə vermişəm ki, adım səslənsin orada. Necə ki, Allah Teala Fəcr surəsində buyurur, mənim xüsusi cənnətimə bəziləri daxil olacaq, mənim xüsusi bəndələrimin arasına, burada da buyurur ki, bəzi evlərə mən icazə vermişəm, mənim adımı çəksinlər. Yoxsa Allahın adını şeytan da çəkir. Məlum olur ki, burada xüsusi bir əhəmiyyət var. Ravi nəql eləyir, Əhl-i-Sünnənin mötəbər kitablarındadır bu. Deyir, bu aya gələn kimi bir səhabə durdu, dedi ki, ya Rəsulullah, bu evlər hansı evlərdir? Həzrət buyurdu ki, bu evlər Peyğəmbərlərin evləridir. Bu zaman Əbu Bəkir durdu ayağa dedi ki, ya Rəsulallah, Peyğəmbər baxdı Əbu Bəkirə. Əlini uzatdı, Əli əleyhissalamla Fatimə salamullah aleyhanın evinə. Dedi, bu evdə o evlərdəndir. Sanki Allah danışdırır Cənab-ı Xəlifəni. Bu evdə o evlərdəndir. Həzrət buyurdu, yox. Bu ev onların ən yaxşılarındandır. Eşitdin də bunu Cənab-ı Xəlifə. O evin qapısını yandırdınız. O evə təpiyi vurdunuz.
Əli əleyhissalamı eşitmişsiniz, tanıyırsınız, tanıyırıq. Burada oturanlar hamımız kişi xeylayıq. Kişi qadınlardan daha yaxşı bilir qeyrət nə deməkdir. Qadınlardan daha yaxşı bilir səbir nə deməkdir, dözüm nə deməkdir, igidlik nə deməkdir, mərdlik nə deməkdir. 63 il ömründə 83-dən 85 müharibə görüb təxminən. 85 müharibə görüb. Heç birində yıxılmayıb. Amma deyirlər, gəlib deyəndə ki, Zəhra öldü, Əli əleyhissalam yıxıldı yerə. Ayətullah Rüzmə Vəhid Xorasani deyir ki, hədisdə var, gəldi xanımın başının üstünə, gördü bir dənə kağız var. Yazılıb ki, bu Zəhranın vəsiyyətnaməsidir. Götürdü, oxudu, gördü əvvəlcə şəhadət verib Allahın təkliyinə. Onların bir dənə sevgilisi olub, o da Allah olub. Ki biz bir ömürdür ancaq o deyə müraciət edirik, o. Heç nə bilmirik onun barəsində. Ömür gedir, ancaq o. Zəhra canını ona qurban verir, biz qalmışıq qıraqda o. Əli canın qurban verir, o. Nə o? Belə ölüb gedəcəyik biz. Sonra gördü, yazılıb ki, əmoğlum Əli, vəsiyyətim budur ki, mənə gecə qüsül ver, gecə kəfənə bük, gecə dəfn elə. İstəmirəm məni incidənlər mənim cənazəmdə iştirak eləsinlər. Bir xanımın məqsədim bu idi. Xanımın bir məqsədi bu idi. Digər məqsədi bugün bizim vahhabilər cavab verə bilmirlər. Hanı xanımın qəbri? Siz oxumusunuz tarixdə ki, sabahı gün Əli əleyhissalam dəfn eləyindən sonra gəldilər ki, gedək çıxardaq, cənazəyə Peyğəmbərin qızına namaz qılaq. Dövlət nümayəndələri gəldilər. Gördülər, Əli əleyhissalam Zülfüqarı çəkib qurban olduğum dayanıb qəbristanlığın ağzında. Dedi, bu qəbirlərdən bir dənə qum tərpənsə Mədinəni dağıdar. Bir qum tərpənsə. Niyə? Bugün bizə bu dəlili qoyublar. Yazırlar, Əsma nəql eləyir, Əli əleyhissalamın evində işləyən xanım deyir, Əli əleyhissalam paltarın üstündən başladı xanıma qüsül verməyə, gecə ilə. Mən də deyə su tökürəm. Birdən də gördüm, Əli əleyhissalam hönkürdü birdən-birə, qeyri-adi ağladı. Dedim, ağa, nə oldu? Dedi, elə bir Zəhranın qolunda bazubənd var. O qamçı ilə, o qılıncın qılafı ilə ki, vurmuşdular, xanımın əlində yara izi qalmışdı şəhid olana qədər. Gətirdilər dəfn eləməyə. Həzrət Əlinin danışmağa hissəsi yoxdur dayıda. Kimdir? Zəhra salamlayha getdi. Dəfn elədi, üzünü tutdu Peyğəmbər salavatıllahın qəbrinə. Əssalamu aleykə ya Rəsulallah. Əmanətivi gətirmişəm. Bir soruş ondan nə inədilər? Necə ümmət yığışdı xanımı xanənişin eləməyə.
Ayətullah Cəvadi Amil deyir ki, Zəhra o adam deyildi, xalq onu xanənişin eləyə bilsin. O adam deyildi, dövlət onu xanənişin eləyə bilsin. İkisi cəm oldu. Necə cəm oldu? Biri dedi, od gətirin, yandıra qapsın. Biri yandırdı. Biri dedi, qapını sındırın, biri sındırdı. Biri dedi, təpiyi vurun, biri təpiyi vurdu. Danışanda deyirlər, Əlinin qeyrəti hardır. Mən Zəhranın qeyrətindən bir söz deyim sizə. Yazırlar, xanım görəndə ki, minbərin aşağısında Əli əleyhissalamın əmmaməsi başında yoxdur. Başı açıq dayandırıblar, əl-qolun bağlayıblar. Qılınc qalıb başının üstündə. Xeybərin qəhrəmanının başının üstündə qılınc var, beyət elə. Deyir, xanım uca səslə səsləndi, Allaha and olsun, əgər əl çəkməsəz əmoğlumdan, bu saat çarşabımı başımdan açacam, elə bir nifrini eləyəcəm. Salman deyir, Əli mənə dedi ki, Salman, tez ol qaç Zəhraya dən eləməsin. Mən görürəm, Mədinənin ətrafından toz qalxır, Mədinə xarab olacaq. Əla lənətullah aləl qavmiz zalimin. Fəsəyələmullezine zələmu əyyəmun qələbin yənqəlibun inşallah. İlahi və Rəbbi, sənə and verir Həzrəti Zəhra salamullah əleyhanın özün bildiyim müsibətlərini. İmam-ı zamanın zuhurunda təcil elə. Pərverdigara sənə and veririk bu gündə Əli əleyhissalamın, Zəhra salamın çəkdiyi müsibətlərini, məhbus qardaşlarımızı, məhbus dəyərlərimizi, məhbus torpaqlarımızı tezlikcə zülmün, küfrün, nifaqın əlindən azad elə. Xudaya xudavanda, ölənlərimizi qəriq rəhmət elə. Xudaya günahlarımızı əff elə. Xudaya ibadətlərimizi qəbul elə. Xudaya müsəlmanların, hidayət olmayanların hidayət elə. Pərverdigara ədalət icraçısını zülmlə dolan dünyamıza tez yetir. Pərverdigara bu cəmin nə qədər halal hacətləri var, tezlikcə rəva elə. Xudaya dünyada o xanımın mərifətindən, ziyarətindən ki, deyə bilmirik qəbri harda. Üqbadə şəfaətindən bizi məhrum eləmə. Xudaya xudavanda nə qədər müsəlmanların bəlaları var, müsibətləri var, hacətləri var, müşkilləri var, dilə gətirə bilənlər, gətirə bilməyənlər, hamısını rəva elə. Əskəri xidmətdə olanları səhih sağlam öz vətənlərinə yetir. Pərverdigara öləndə, can verəndə, qəbirdə, bərzəxdə, siratda, mizanda, qiyamətdə bizi Zəhra salamullah əleyhanın şəfaətindən, himayətindən məhrum eləmə. Xudaya o xanımın məqamını bizə tanıtmamış, bizi dünyadan aparma. Pərverdigara, buradakı qardaşların nə qədər müşkilləri var, tezlikcə həll elə. Xudaya xudavanda, övladı olmayanlar, övlad həsrətində olanlar, tezlikcə övlad, salih, sağlam övlad əta elə. Keçmiş, gələcək, indiki nəslimizdə Quran və Əhl-i Beyt düşməni qərar vermə. Xudaya xudavanda bu təvəssülatı qiyamət günü əleyhimizə yox, lehimizə şahid gətir. Xudaya bizi öz şərrimizdən, öz nəfsimizin şərrimizdən qoru. Xudaya nəfsani şərlərdən, şeytani şərlərdən bizi uzaq elə. Xudaya irfanıvı, mərifətivi bizə daddırmamış, bizi dünyadan aparma. Bin nəbiyyi və alih və bil-Fatihə.